Bərdənin Şahvəllər kəndində 1-ci Qarabağ müharibəsinin 4 şəhidi Dilqəm Əliyev, Cavanşir Məmmədov, Məhəmməd İsmayılov, Fazil Həsənov xatirəsinə tikilən bulağın açılışı olub. Açılış mərasimində rayon rəsmiləri, kənd sakinləri, şəhidin ailə üzvləri, ictimai-siyasi təşkilatların üzvləri, qazilər, şahvəllər, kənd orta məktəbinin müəllim və şagirdləri iştirak ediblər. Bu günləri bizim fəxarət hissimizin həddi-hüdudu yoxdur. Biz fəxr eləyirik ki, bizim şəhidlərimizi az da olsa qiymətləndirmişik, onlara öz şəhid ailələrinin köməkliyi ilə bu cür bulaq dikilib. Bizim şagirdlərimiz, bizim kənd sakinləri gəlib buradan su içdikcə bu şəhidlərə rəhmət oxuyacaqlar. Biz şəhidlər qarşısında həmişə borçluyuq. Bizim istər 1-ci Qarabağ müharibəsi, istər 2-ci Qarabağ müharibəsi, mən özüm Qarabağ müharibəsi veteranıyam. Mən bu günləri bunlar üçün nə eləsəm, mən bunu az bir hissə hesab eləyirəm. Ona görə də mən həmişə şəhidlərimizə borcluyuq deyirəm. Biz həmişə qazilərimizə borcluyuq, veteranlarımıza borcluyuq. Allah Taala Ali Baş Komandanımızı qorusun. Onun dəmi yumruğu sayəsində 44 günlük müharibədə bizim torpaqlarımız işğaldan azad olundu. Bu günləri alnı açıq, üzü ağır. Bu müharibədə istər müəllimlər, istər əhali, istər kişisindən tutmuş qadınına qədər hamı döyüşdü. Hamı həmrəy oldu, hamı birlik nümayiş elətdirdi və bu birliyin də nəticəsində Qarabağımız azad olundu. Allah Taala şəhidlərimizə rəhmət eləsin. Mən bir daha şəhidlərimizin qarşısında baş əyirəm. Şahvəllər kənd tam orta məktəbdə inşa olunan bulağın açılışından əvvəl Azərbaycanın dövlət himni səsləndirilib, vətənimizin azadlığı və ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi bir dəqiqəli sükutla yad edilib. Çıxışlarda şəhidlərin həyat və döyüş yoluna xatirələr söylənilib, göstərdiyi qəhrəmanlıqlardan söhbət açılıb. Vurğulanıb ki, xatirəsi əbədiləşdirilən şəhidlər Şahvəllər kəndində doğulub, boya başa çatmış Şahvəllər kənd tam orta məktəbdə təhsillərini başa vuran, buradan da vətənin müdafiəsinə yollanıb. Qeyd olunub ki, vətən uğrunda canından keçən 4 şəhiddən birinin adı Şahvəllər kənd tam orta məktəbinə verilib. Məktəbin direktoru Həsrət Ümbətov bildirib ki, şəhid Dilqəm Əliyevin adını daşıyan məktəbdə oxumaq və işləmək indi əlavə məsuliyyət deməkdir. Odur ki, adı çəkilən məktəb təhsildə daim nailiyyətlər qazanmağa və bu nailiyyətləri qoruyub saxlamağa çalışırlar. Daha sonra tədbirdə Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri ictimai birliyinin Bərdə rayon təşkilatının sədri Etibar xanım Hüseynova, Yeni Azərbaycan Partiyası Bərdə rayon təşkilatının nümayəndəsi Əlifsət Məmmədov, Bərdə rayon Ağsaqqallar Şurasının idarə heyətinin üzvü Rızaqulu Şərifov şəhid ailələri çıxış ediblər. Çıxışların ardınca 4 şəhidin xatirəsinə yaradılan bulağın açılışı olub, bulağa su verilib, qarşısına gül dəstələri qoyulub. Eyni zamanda onu da qeyd edək ki, şəhidlər Dilqəm Əliyev, Cavanşir Məmmədov, Məhəmməd İsmayılov, Fazil Həsənovun adları həm də məktəbin sinif otaqlarına verilib. Bulağın açılışından sonra tədbir iştirakçılarının iştirakı ilə şəhidlərin adları verilən siniflərə baxış keçilib. Sinif otaqlarında şəhidləri yaradılan şəkilli stendlərə baxılıb, uşaqların ifadəsində vətənpərvər şeirlər dinlənilib. Bugün kəndimizdə gözəl bir abidə ucaldılıb şəhidlərimizin xatirəsinə və bu bizim hər birimizi sevindirir. Çünki şəhidlər bizim qürur yerimizdir, bizim qürur mənbəyimizdir. Və bu şəhidlər 1-ci Qarabağ müharibəsində Azərbaycanda xaosun, hakimiyyətsizliyin, vahid komandanlığın olmadığı, vahid rəhbərliyin olmadığı bir vaxtda öz qəhrəmanlıqlarına, öz şücaətlərinə, öz dəyanətlərinə güvənərək silaha sarıldılar və mənfur ermənilərə qarşı, düşmənlərə qarşı savaşa qoşuldular və onların qəlbimizdə daimə onların xatirəsi yaşayacaq, əbədi olaraq yaşayacaq və bugün bu abidənin məkanı da gözəl seçilib, kəndimizin girəcəyindədir və tam orta məktəbin qarşısındadır. Və məktəbdə tədrisdə iştirak edən, təhsil alan hər bir şagirdin, mən hesab edirəm ki, bu ən sevimli yerinə çevriləcək və onlar müstəqil həyata qədəm qoyanda, tam orta məktəbi qutaranda bu məbədgaha gələcək və öz Azərbaycana bu şəhidlər kimi xidmət etməyi, onlara oxşamağı özləri üçün bir amal seçəcəklər. Və bugün bu abidənin ərsəyə gəlməsində
əməyi olan müəllim kollektivinə, başta həsrət müəllim olmaqla bütün kollektivə mən öz minnətdarlığımı bildirirəm ki, belə bir nəcib missiyanı həyata keçiriblər. Şəhidlərin adına verilən sinif otaqlarına baxandan sonra tədbir iştirakçıları üçün məktəbin idman zalında çay süfrəsi açılıb. Şəhidlərin adına müqəddəs Qurandan ayələr oxunub. Şəhidlərin müqəddəs ruhlarına dualar səsləndirilib. Vüsal Rafiqoğlu, Mirələ Məhmədov, Aran TV, Bərdə.